Ağılı tənəzzürə aparan amillərdən biri eş işrətə başın qarışmasıdır. İnsanın ki başı qarışdı eş işrətə, ağıl getdi. Cavanın ki başı qarışdı eş işrətə, ağıl getdi. Və eşidin cavanlar, ən gözəl vaxtınızdır. Çox günahlar var, ləzzət var, boş günahlar var. Bir dənə yox deməklə ki qalxırsınız. Amma o eş işrətə ki baş qarışdı bilsən nə olur? İmam Hüseyn əleyhissalamın iki növ qatili var. Bir bu fiziki bədəninin qatili. Onlar aydındır kimlərdir. Şimir idi, Ömər Səd idi və s. Bir də ikinci qatili kimdir İmam Hüseynin? İkinci qatili İmam Hüseynin, İmam Hüseynin hədəfinin qatilləridir. Onlar qiyamətə qədər yaşayır. Onlar ölməyib. Kim ki eş işrətə başı qarışır, sanki İmam Hüseynin hədəfini qətl eləyir. İmam Hüseyn niyə gəlmişdi? İnsanları ağıllı eləsin. Eş işrətə baş qarışanda nə olur? Ağıl tənəzzül eləyir. Nəticə etibarilə nə olur? İmam Hüseynin hədəfi ilə vuruşur. Xəbəri yoxdur. Ona görə deyirəm, müqayət olaq. Xəbər yoxdur, vuruşur, amma ağanın hədəfi ilə. Və ağıl bax bu cürünə tənəzzül eləyir get-gedə. Qiymətdən, dəyərdən düşür. Bu ağılın tənəzzülünün nişanələri nədir? 4 dənə nişanə deyirəm bu gün sizə. İnsan ki, dini təlimlər olan yerlərdən məhrum olur, nəsib olmur ona, dini söhbətlərə qulaq asmaq, moizələrdən məhrumiyyət. Heç olmasa, məsələn, məscidə gələ bilmir, işi var, başa düşdü. Amma gələk başqa yollarla qulaq assın, dinləsin. Olar ki, vaxt var idi, qulaq asardı, dinləyərdi. Amma indi biraz öz aləmində elə bilir ki, ağıllanıb daha ehtiyacı yoxdur. O, ağlının tənəzzülüdür. Olan məsələlərdə baxıb ibrət almayan insanların ağlı tənəzzül eləyib. Bir nəsiyyət verirsən, nəsiyyəti qəbul eləmir, ağlı tənəzzül eləyib. Üçüncü. Çox qəribədir, çətin vəziyyətdə yaşayırıq. Bir-birimizə nəsiyyət edə bilmirik, qardaşlar. Bir nəfəri görürük, məsələn, mən dəfələrlə yaxınlaşıb, namazı deyir, görürəm, namazı səhv qılır. Gedib desəm, ona səhv qılır, üstümə qışqıracaq, mən necə eləyim, nə qədər səhvlər çəkmişik. Söz deyə bilmirik bir-birimizə. Nəsiyyət qəbul eləmək istəmirik. Bəsinin yaşı çoxdur ona görə. Bəsi 20 ildir namaz qılıb ona görə. Bəsi özünə sıxışdırmır ki, 20 yaşında bir cavan gəlsin, mənə nəsiyyət versin. O qədər səhv çəkmişik qabağımıza. Söz deyə bilmirik bir-birimizə. Həqiqi qardaşlıq yoxdur. Səmimiyyət yoxdur. Nəsiyyət qəbul etmək ağlın tənəzzülüdür. İnsanların ilahi ocaqlardan uzaqlaşması özü bir dənə ağlın tənəzzülüdür. Allah bəzi vaxtlar nemətləri alıb əlimizdən. Xəbərimiz yoxdur. Çox nemətləri təzə gələndə ibadətə əlimizdə var idi, itibat oldu, getdi. İnciməyin sözlərimlə. Çox ibadətlər var idi, qəza namazları var idi, qılardı gündə, getdi əldən. Quran oxuyardı, getdi əldən. Dua oxuyardı, getdi əldən. Müstəhəbb ibadətlər eləyərdi, çıxdı getdi. Anası ilə təzə ibadətə başlayanda çox gözəl davranırdı, o da getdi. Hamısı getdi aslan. Bunlar nədir? Əqlin tənəzzülü, ağıl tənəzzülü. Amma insanın özünün xəbəri.